maşallah. Bu günləri küftə öyrədəcəksiniz, bəli, bəli, düzdür? Bəli. Bu küftə haranın köftəsidir? Yəni hansı şəhərə aiddir? İranındır. Çox bilirəm. Çox İranın Şiraz tərəfi, Xəlicə Fars tərəfi. Şiraz tərəfinə, bəli, çox gözəl. Adı keşniş köftəsidir. Aha. Keşniş. Bəli, keşniş. Yəni içində keşniş əlavə eləyəcəksiniz. Bəli, bəli, bəli. Yaxşı, deyin görün indi bu küftəyə nələr lazımdır? Mən icazə verim bu keşnizin də gətirim bunu. Bəli. Yaxşı, mən indi burada əziz tamaşaçılar yəqin ki bax burada görürük biz. Bəli. Bəli. İndi yəqin ki əgər ekran qarşısında gedəcəksə, əziz tamaşaçılar da diqqətlə oxuyarlar. Əgər olmasa mən özüm bircə-bircə hamısını deyəcəyəm. Yaxşı, xanım Malik, Maliki düzdür. Bəli. Mən icazə verirəm əlləmə. İndi bax biz görürük ki, bəli xanım Maliki, nə oldu? Bax mən əllərimə. Əlcəyi taxırsınız. Yaxşı. Bax indi siz nəyə lazımdır buna deyə bilərsiniz? Deyin. Bəli, bir ətimiz vardı. Ət. Bax ekran qarşısında da görsənir, çəkilmiş ətdir deyəsən. Çəkilmiş ətdir. Neçə yüz qramdır? 250 qramdır. 250 qram, bəli. Bəli. 250 qram. Ondan sonra soğanımız vardı. İncə rəndələnmiş. İncirəndirənmişdi, ya nar indi doğranmış. Yaxşı, neçə baş soğandı? O da yəni? İki dənə, məsələn, bir dənə, iki dənə soğan ola bilər. Bir, iki dənə bir baş soğan. Bir dənə küftənin içinə, birisi də onun suuna görə cidad versin. Aha. Sonra, sonra düyü var. Düyüdür, düyü nə qədər? Düyünü də suuna pişiririk, suuna və duzuna. Suda əvvəl pişirirsiniz. Əvvəl arıdırıq, yuvuruq, suuna bir yarım peymanı düyüyə, yarım peymanı da, bir peymanı da su tökürük. Sıladırıq, bir çay qarşıda duz vururuq. Sonra pişirirsiniz də. Sonra pişiririk, suyun çəhdi qutuldu. Yağ vurmuruq, çünki istəyirik yağ vursuq, yapışmalar gedər. Sonra tomatdır, tomat pastası. Tomat pastası bir qaşıq. Bir qaşıq. Bir də əduba varımız. Ədviya. Nə ədviyasıdır? Ədviya, elə küftə ədviyasıdır bu. Küftə ədviyasıdır. Bir ondan sonra alça varımızdı. Alça, bəli. Ondan sonra sarıçöh varımızdı. İstiyot. Bəli, burada da yumurta bu da hərəsi belə gözə yarı olurdu. İstiyot, sarı kök, düzü. Biri tünd söy, biri söy, məsələn, acı olsun, biri söy. Bir də keşnizimiz var. Keşniş. Bir də ki, bir dənə yumurta görürəm, elə bir ki, bir ədəd də yumurta. Bir də su varımızdı, yağ varımızdı. Yaxşı. Xanım Malikə, siz indi başlayın yavaş-yavaş hazırlamağa. Biz yenə qayıdarıq, sizinlə birlikdə olaraq göstərərlər sizə. Mən indi deyirsiniz, deyim, ətlərini tökəcəm. Tökəcəksiniz. Ətlərindən düyünü. Düyü soğanı, bir soğanla. Qarışdırırsınız. Qarışdıracağım soğanla. Bunu qatxan bir-birinə gəlsin, bir də istisot vuracağım buna. İstisot. Bəli. Biraz da sarı kök. Biraz da əduva. Bu ədviyə, yəni elə bayırda maqazinlərdə, yəni elə küftə ədviyası deyək. Bəli, küftə ədviyasıdır. Ondan sonra birinə bulan birini ocağa qoracaqam, yağı tökəcəm içinə, dağlaşsın. Bunu düzəltdim, salacaqam bir dənə qızardan. Aha, yağ nə qədədir, nə qədə oldu? Yox, bir az ki, bunun üstünə çıxsın, ocaq balaca qablama götürürük. Aha, yəni küftən yağın içində pişirirsiniz, elədir? Qızardacam, yağınca qızardacam, sonra o bir qablamada suyun içində pişirəcəm. Tomat. Tomatın için, tomatı da əlavə edəcəksiniz suyun içində. Biraz da soğanla qızardacağım onu. Yağın biraz buna tökdüm, biraz da tökəm bu bizimlə. Bu da qoyacağım bura, bunda da soğan qızardacağım. O qalan soğanı da onu da qızardacağım. Baxın, qalan soğanı da bu yağ qıdrət dağlaşsın bu yağı. Ondan sonra soğanı tökəm. Ondan sonra töküb qızardırsınız da. Biraz da tökürəm qızardan, ondan sonra ona sarı köh vururam. Deməli ki, soğanı yarı-yarı eləyirsiniz də, yarısını ətə qatırsınız, yarısını da ki suyuna. Yaxşı, bunu indi çalandan sonra küftə şəklinə gətirəcəksiniz, elədir. Bəli, sonra indi soğan, duz, sarı kök, istiyot. İstiyot və bunları vurdum. İndi biraz da yumurtamı da vuracaqam. Yaxşı, siz işinizi görün, biz yenə qayıdıb sizinlə davam etdirərik.